Rahim ve bihi nesta'in ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. Allahümme accil li veliyyikel fereç. Selamun aleykum, hər vaxtınız xeyirli olsun. Vilayət TV kanalının daimi tamaşaçıları. Bəşarət verilişində xoş gördük sizləri. Biz bu verilişdə Qur'an-ı Kerimdə məhtəviyyətlə bağlı olan ayələri oxuyuruq və o ayələrin zimnində gələn hədisləri siz əzizlərin nəzərinə çatdırırıq. Biz keçən verilişdə Bəqərə surəsinin 3-cü, 149-cu və 156-cı ayələrinə işarə etdik və qeyd elədik ki, hədislərə əsasən bu ayələr İmam Məhdi əleyhissalam onun yarı əməmən fiss səmavati vəl ərdi tavəm və qərxən və iləyhi yürcəun. Allah üçün təslim olmuşdur göylərdə və yerlərdə olan bütün varlıqların hamısı. Tavəm və qərxa. İxtiyarlı şəkildə bəzi varlıqlar ixtiyarlı şəkildə Allaha təslim olurlar və qərxa bəzi varlıqlar da ixtiyarsız olaraq və məcbur olaraq. Və iləyhi yürcəun və bütün varlıqların hamısı Allaha tərəf qayıdacaqdır. Bu ayənin zahir mənasıdır. Lakin biz deyirik ki, bu ayə Əhl-i Beyt əleyhissalamdan nəql olunmuş hədislərə əsasən məhtəviyyət və məhtəviyyət mövzusuna aid olan mövzular haqqındadır. Bu ayənin barəsində İmam Musi Kazım əleyhissalam belə buyurur. İmam Kazım əleyhissalam buyurur. Bu ayə Həzrəti Qaim haqqında nazil olmuşdu. O, zühur etdikdə dünyanın hər yerində, şərqdə və qərbdə İslamın müqəddəs ayinini yahudilərə, xristiyanlara, sahiblərə, ateistlərə, murtədlərə, kafirlərə təqdim edəcək. Kim bunu könüllü olaraq qəbul edərsə, ona namazı, zəkatı və digər İslami vəzifələri əmr edəcək. Hər kəs bunları yerinə yetirməkdən imtina edərsə, onun boynu vurulacaq ki, aləmdə tək Allahçılardan başqa heç kəs qalmasın. Ravi deyir, canım fəda olsun, axı insanlar çoxdur və bütün insanlara qalib gəlmək mümkün deyil. İmam buyurdu, Allah Taala bir şeyi iradə edərsə, çoxu az, azı isə çox edər. Unzilət fil qaim əleyhissalam. Bu ayə ki, buyurur yerdə, göydə, bütün varlıqların hamısı istəyir məcbur olaraq, istəyir ixtiyarlı şəkildə Allaha təslim olacaqdır. Bu, İmam Məhdi əleyhissalam barəsində nazil olmuşdur. Nə vaxt? Buyurur ki, İzə xərəcə bil yəhudu və nəsara və səbiinə və zənadiqə və əhli riddət və l-kuffar fi şərqil ərzi və qərbiha fə əradı əleyhümül İslam. Buyurur ki, İmam Məhdi əleyhissalam zuhur etdikdən sonra bütün yəhudilər, bütün xristiyanlar, bütün Yahya Peyğəmbərin davamçıları, dinsizlər, bütün mürtədlər, kafirlərin hamısı istəyir məşriqdə olsunlar ya məğribdə. İmam Məhdi əleyhissalam zuhur etdikdən sonra fə əradı əleyhümül İslam. İmam Məhdi əleyhissalam onlara təklif edəcək ki, İslam dinini qəbul edin. Fəmən əsləmə tavən əmərəhu bissəlat. Hər kəs öz ixtiyarı şəkildə İslamı qəbul etsələr, müsəlman olsalar, İslam dininin müqabilində təslim olarlarsa, İmam Məhdi əleyhissalam əmərəhu onları əmr edəcək biz səlatı və zəkatı və mayı ömər bihil muslim namaza, zəkata ümumiyyətlə hər bir müsəlmanın nə vəzifəsi vardırsa, artıq o gündən yəhudilər də, xristiyanlar da, bütün digər istəyir səmavi olsun, qeyri-səmavi dinlərin sahibi hamısı İslam dinini qəbul etməlidirlər. Əgər qəbul etsələr, heç. Və yəcibu lillahi əleyhi, hər şey ki, Allah üçün vacibdir insanın boynunda, onlar gərək ona itaət etsinlər ixtiyarlı şəkildə. Amma və mən ləm yüslim. Amma hər kəs ixtiyarlı şəkildə müsəlman olmazsa, artıq bunlar üçün digər bir məsələ irəli gələcəkdir. Mən ayənin, hədisin sonunu tərcümə etmədim. Çünki biz bu verilişdə əsasən istəyirik ki, bu mətləbi,
bu məsələni isbat edək ki, Quranda olan bir sıra ayələr vardır ki, İmam Mehdi əleyhissalamdan bağlıdır. Ola bilər bəzi hədislərin zimnində elə məsələlər gəlsin ki, biz onu qəbul etməyək. Misal ünvanında, aya İmam Mehdi əleyhissalam zuhur etdikdən sonra müsəlman olmayan şəxsləri məcbur olaraq İslam'a dəvət edəcək, gərək müsəlman olasınız, müsəlman olmasanız başınızı vuracağam, belə olacaq. Burada fikir ayrılığı olduğu üçün və fikir ayrılığına da səbəb olan bəzi həm Quran ayələridir, həm də hədislərdir. Bu, başqa bir məsələdir ki, ola bilər, hətta böyük alimlərin fikri budur ki, ola bilər İmam Mehdi əleyhissalamın zamanında hətta bir sıra insanlar olsun, öz dinlərində qalsın. Hətta zülm də eləsinlər. Burada hədislər müxtərifdir. Bir sıra hədislərdən belə əllə gəlir ki, yer üzündə bir nəfər də qalmayacaq, hamısı müsəlman olacaq. Bu məzmunda hədislər çoxdur. Amma bir sıra hədislər də vardır ki, ola bilər qeyd olunsun ki, yox, onlar öz dinlərində qalacaq, lakin cizyə verəcəklər. Bu məsələyə mən daxil olmaq istəmirəm. O məsələlə öz yerində gərək bəhs olunacaq. Amma bu və bu kimi hədislər bizə başa salır ki, Quranın Ali İmran surəsinin 84-cü ayəsi məhdəviyyətlə bağlı olan ayədir. Başqa bir hədisə də işarə edim. Rifahət ibn Musa nəql edir. Buyurur ki, Qalə səmi'tə Əbu Əbdillah əleyhissalam yəqul. İmam Sadiq əleyhissalamdan eşitdim ki, belə buyururdu. Və ləhu əsləmə mən fissəmavati vəl ərdi təvən və kərha. Yəni, Ali İmran surəsinin 84-cü ayəsi barəsində buyururdu ki, İzə qaməl qaimu əleyhissalam la təbqə ərzun illa nudiyə fihə bi şəhadəti ən la ilahə illallah və ənnə Muhammədən Rəsulullah. Buyurur ki, İmam Mehdi əleyhissalam zuhur etdikdən sonra, baxın, bu ayənin təfsirində buyurur. Bu ayənin təvilində buyurur ki, İmam Mehdi əleyhissalam zuhur etdikdən sonra yer üzündə elə bir yer qalmayacaq ki, bütün yerin hamısında Peyğəmbərin risalətinə və Allahın vəhdaniyyətinə şəhadət veriləcəkdir. Bu da bir hədis, başqa bir hədisi də işarə edim. Bu hədisdə İmam Baqir əleyhissalamdan. Baxın, bir hədis İmam Musa Kazım əleyhissalam, digər bir hədis İmam Sadiq əleyhissalam, bu hədisdə İmam Baqir əleyhissalamdan. Uzun bir hədisdə buyurur, buyurur ki, İzə xərəcə İmam Mehdi əleyhissalam zuhur etdikdən sonra, Və la təbqə fil ərdi qəryətun illa nudiyə fiyə bi şəhadətə ən la ilahə illallah vəhdəhullah şərikələ və ənnə Muhammədən Rəsulullah. Buyurur ki, İmam Mehdi əleyhissalam zuhur etdikdən sonra elə bir kənd, elə bir şəhər qalmayacaq ki, orada şəhadətinə hamı iqrar edəcək. Yəni, İslam dinini qəbul edəcəklər. Bunu dedikdən sonra İmam Baqir əleyhissalam buyurur ki, bu mənim sözüm deyil, bəlkə istinad edir. Ali İmran surəsinin 84-cü ayəsinə ki, Və ləhu əsləmə mən fissəmavati vəl ərd, təvən və kərhəm və iləyhi yürcəun. Və səlamu aleykum və rəhmətullahi.